Putin Türkiye ile bağlı her şeyi anladı ve münasibetlere aydınlık getirdi. Macron ise hala da öz tuttuğu siyaseti devam ettirir. Haberimizi keçmezden önce kanalımıza abone olmağı, videolarımızı beğenip paylaşarak bize destek olmağı unutmayın. İndi ise keçer haberimize. Emmanuel Macron açıklama verir, lakin dediklerini hayata geçirmiyor. Axaraza istinadan haber verir ki, bu sözleri məşhur fransız ekspert Bertrand Badi deyib. Macronun indiki ve prezident seçilməzdən əvvəlki çıxışları arasında ziddiyyətlər var. Fransanın xarici siyaseti tamamilə değişmelidir. Globallaşan dünyada Fransa hansı mövqeydə olduğunu müəyyən etməlidir. Ölkələrarası münasibətlərin axırıncı olduğu bir dünyada yaşayırıq. Məsələn, Rusiya lideri Putin Türkiyə ilə münasibətlərdə bunu təmin etməli olduğunu başa düşüb, deyə o bildirib.